Əsər müəllim, Avropa İttifaqı ilə bizim münasibətlərimiz var idi, diplomatik sferada da olsun, iqtisadi ticari baxımdan da. Qeyd edirsiniz ki, daha yüksək mərhələyə keçiddi və bu yeni mərhələ də adlana bilər. Ticari, iqtisadi rəqəmlərə bilmirəm, istinad edə bilərik sizinlə yoxsa yox. Biz xüsusilə böyük layihələrin icrasında baxırıq ki, Azərbaycanda Avropa İttifaqına xeyli töhfəsi olub. Bu əlaqələr yüksələn xəttlə inkişaf edir. Biz yeni mərhələ deyəndə tam olaraq nə nəzərdə tuturuq? Gəlin müxtəlif sferalarda baxaq, həm diplomatik sahədə baxaq, həm humanitar məsələlərdə də diqqət yetirə bilərik. Eyni zamanda iqtisadi ticari sahə var. Yəni siyasi məsələlərdə, humanitar məsələlərdə iqtisadi məsələlər üzərində qurulur. Əgərlər iqtisadi məsələlər öz həllini tapmırsa, siyasi məsələlərdə həll olunması biraz çətinləşir. Bugün etiraf etmək lazımdır ki, Azərbaycan Avropa İttifaqının, yəni Avropa məkanının enerji təhlükəsində yaxından iştirak edir. 2020-ci ilin dekabrın 31-də Trans-Adriatic TAP layihəsi istismara verildi və bu müddət ərzində Azərbaycandan Avropa İttifaqına 7 milyard kubmetrdən çox qaz ixrac olunmuşdur. Yəni, bu gələn ilə 9 milyarda çatdırılması, 2023-cü ildə isə 11 milyarda çatdırılması nəzərdə tutulur. Yəni, bu, Avropa İttifaqının enerji təhlükəsində yeni bir mənbə olaraq Azərbaycan rol oynamağa başladı. Digər bir istiqamət isə Avropa İttifaqının daxil ölkələr Azərbaycan üçün yeni bazardır. Azərbaycan üçün ənənəvi bazarlar var. Ənənəvi bazarlar Rusiyadır, MDB ölkələrdir və digər ölkələr istiqamətidir. Amma bu ənənəvi bazarlardan gələcəyi qurmaq olmaz və gələcəkdə Avropa İttifaqının bazarlarına biz öz ticari əlaqələrimizi genişləndirməliyik. Və düşünürəm ki, yeni sazış imzalanandan sonra bu məsələlərdə də yeni bir müstəvi, yeni bir reallıq yaranacaqdır. Digər bir məsələ isə təbii ki, Avropa İttifaqı ölkələrinə Azərbaycan viza rejiminin yenidən baxılması və bu istiqamətli yumşalmaların edilməsi məsələsi müzakirə olunur. Və qeyd elədiyimiz Avropa İttifaqı ilə Şərq tərəfdaşlıq tərəfdaşının 6-cı samitində qəbul olunmuş bəyanatın maddələrindən biri də viza rejiminə bağlı yeni bir yanaşmanın qoyulması və o məsələlərin müzakirə olunması. Burada nə ola bilər? Yəni necə yumşalmadan söhbət gedə bilər və belə bir ehtimal varmı? Biz bunu nə vaxta gözləyək? Yəni qeyd etdiyimiz o sazişin qüvvəyə minməsindən sonra viza rejiminin sadələşdirilməsi məsələsi müzakirə oluna bilər. Yəni, burada qeyd edədim ki, 10% həll olunmamış, yəni həlli gözləyən məsələlər qalıbdır. O məsələ, yəni Azərbaycanla Avropa İttifaqında arasındakı münasibətlərin həll edəcək bir yəni, yeni müstəvə çıxardacaq məsələlərdir. Və Cənab Prezident sammitdə öz çıxışında bir daha bu məsələyə toxundu və qeyd edədi ki, bu məsələlərdə öz həllini tapmaq üzrədir. Yəni, konkret müddəti müəyyənləşdirib demək biraz çətindir, amma üzərində iş gedir və bu 10% məsələlərdə həll olunandan sonra düşünürəm ki, Avropa İttifaqının Azərbaycan ya vizsiz rejimə keçə bilər və yaxud da ki, mövcud rejimdə müəyyən sadələşdirilmələrə keçə bilər.